İnsanın beynində olan zülallar və uzunluğu 100 min mil çatacağı təxmin edilən damarlar var. İnsanların zehni düşüncələrinə yer verən əsəbi hüceyrələri ilə adamın xatırlaması lazım olan mövzuları xatırladığını təsbit edən mütəxəssislər. Eyni zamanda beyin içərisində qalan və həll edilməyi gözləyən bölgələrin isə irəliləyən texnologiyalar ilə təsbit edilə biləcəyi və bu sahədə edilən müzakirələrə son qoyacağı qənaətini daşıdıqlarını bildirirlər. Washington Təhsil və Brain Şünaslıq İnstitutunun tədqiqatçıları internetdə sual-cavab oyunu oynayan iştirakçıların beyninə siqnal göndərərək bir-biri ilə ünsiyyət qurmağı bacardıqlarını elan etdilər. Dosent Dr. Andreas Tozzo, iki insanın insanlarda edilənən mürəkkəb beyin-beyin ünsiyyət təcrübəsində bir-birlərinə vizual təcrübələrini çatdırdığını ifadə etdi. Tədrübə bir-birindən 2 kilometrədək 2 ayrı laboratoriyada qurulan qaranlıq otaqlarda 10 könüllünün iştirakı ilə aparılmışdır. 5 qrupdan ayrılan könüllülər internetdə 20 addım sual-cavab oyunu oynadılar. Könüllülər bir-birlərinə suallar verərək hər bir mərhələdə hər bir obyekti tapmalıdırlar. Oyun zamanı iştirakçılar elektroensefalografiya maşınına qoşulmuş, beyninin elektriki fəaliyyətini qeyd etmişlər və başları görmə korteks sahəsi üzərində magnet halqası ilə idarə edilmişdir. Bir iştirakçıdan bir kompüter ekranında bir obyektin şəkillini göstərməsi istəndi. Digər laboratoriyaya gələn iştirakçı isə şəkillərlə bağlı suallar verildi və sualını digər iştirakçıya göndərmək üçün sıçan düyməsinə bastı. Tədqiqatçılardan biri olan Sander Pratt deyir ki, İştirakçılar beyinlərinə baxdıqları bir şeyi şərh edərək beyninə siqnal göndərərək ünsiyyət qururlar. Bu, əvvəllər heç görmədiyimiz bir şeydir. İlk iştirakçı bəli və ya heç bir cavab verməyə çalışdı. Nümunədə, iştirakçılar bir-birlərini beyinləri ilə işarətləyərək, nəsnələri 72% doğruluqla dəqərləndirdilər. Tədqiqat Closone jurnalında dərc edilib.